Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. Mən Riyaziyyat və Kurikulum müəllimi Arzu Əskərova sizə sınaqlar qrupumuz haqqında məlumat vermək istəyirəm. Qeyd edim ki, ay ərzində artıq 5 yox, 15 ədəd sınaq göndəriləcək və göndərilən sınaqların hər birinin daxilində 50 riyaziyyat sualı və 10 kurikulum sualı olacaq. Necə ki, sertifikasiya imtihanı verəcəksinizsə, o tipdə də sualları əhatə edəcək. Özəlliyimiz isə odur ki, sizə kurikulumu izah edən elə riyaziyyat müəllimidir. Nəyə görə? Bunu deyirəm, çünki situasiya sualları sizdə ixtisasla bağlı, belə deyək də, ancaq riyaziyyat üzrə olacaq. Məsələn, ədəbiyyat üzrə, tam ki, Azərbaycan dili üzrə olmayacaq. Sizin situasiya suallarınız riyaziyyata uyğun olacaq. Elə bizim sınaqlarımız da sizin üçündür. Və siz də qeydiyyatdan keçib, ay ərzində 5 yox, 15 sınaq əldə edə bilərsiniz və sınaqlarımızın belə də istənilən saatda işləmə imkanı var. Yəni, istədiyiniz saatda qoşulub sınaqları işləyə bilərsiniz. Nəticəniz ekrana gələcək və hətta mən də izləyə biləcəm sizin nəticələrinizi. Sınaqlar həm PDF, həm də link formasında göndərilir. Link formasında ona görə yaxşıdır ki, 2 saat vaxt qoyulur və siz 2 saat ərzində sınağı işləyib bitirməlisiniz. Bu isə sizə imtihana qədər vaxtınızı düzgün idarə etməyi və tənzimləməyi öyrədəcək sizə. Belə deyək, produktivlik qabiliyyətinizi daha da artıracaq. Amma sonra isə, belə deyək, PDF formasında göndərirəm ki, əgər ki, müəllimlərimiz, məsəl üçün, sonradan işləmək istəsələr yenə də link formasında işləyə bilərsiniz. Lakin PDF formasında göndərirəm ki, sizin üçün daha da rahat olsun. Buyurub qoşula bilərsiniz. Sadəcə bir dəfə ödəniş etməklə sınaqlar qrupumuza qoşulursunuz. Və bir də onda da qeyd edeyim ki, kanalımızda həm də güvən B variantı işləyirik. Hər gecə saat 23:30-da. Siz də qoşulub ödənişsiz dərslərimizdən faydalana bilərsiniz. Kurikulum dərslərimiz də artıq 3-cü, 5-ci və bazar günləri saat 17:30-da öz fəaliyyətinə başladı. Buyurub qoşula bilərsiniz. Əlaqə nömrəmiz isə 051-641-88-34-dür. Əlaqə saxlayarkən müəllimə 15 sınaq qrupuna qoşulmaq istəyirəm yazsanız yetərlidir və biz sizi qrupa daxil edə bilərik. Diqqətiniz üçün təşəkkür edirəm. Videomuzu bəyənməyi və paylaşmağı unutmayın. Daha çox müəllim yoldaşınıza dəstək ola bilərsiniz. Çünki bu sınaqlar həqiqətən sertifikasiya tiplidir və plusdakı izahları da yəqin ki, YouTube-da izləmişsiniz. Möhtəşəm və izahlar öz yerində olacaq.